dostlar, biz Önərlə Madrid şəhərindəyik. El Clasico-da Real Madrid Barcelona-nu və Santiago Bernabeu-da izləmək istəyirik. İndi hələ ki bizi içəri buraxmırlar. Bizim 2 biletimiz var, amma bilmirik ki o bileti qəbul edəcəklər yoxsa zarpa edirik. İçəri keçəndən sonra da maçda və stadionda bağlı futbola necə gəlmək olar? Ümumiyyətlə Madrid haqqında sizə bir neçə maraqlı faktlar paylaşacağıq. Bu olaraq soruşa bilərsiniz ki, bileti necə alınışıq? Ru saytı var. Bax, elə bir sayt vasitəsilə almışıq. Sözün açığı, biletlər öncədən satıldığına görə Tricket saytı necə bir yolla sizi maça yola salır. Deməli, onlar öncədən bir illik abonement kartı alırlar İspanların əlinə adına və o abonement kartını, məsələn, siz alırsınız, alırlar tutaq ki, bir 10 dənə abonement kartı və ya 20 dənə abonement kartı. Tutaq ki, Bakıdan Tural yazır ki, mən bilet istəyirəm. Onlar deyirlər ki, okey, problem yoxdur, bu qədər qiyməti, bunu ödəyirsiniz. Sonra siz otelə gələndən sonra otel haqqında məlumat verirsiniz ki, mən filan oteldəyəm. Onlar bir gün qalmış bu abonement biletini gətirirlər sənin otelinə təhvil verirlər, sən də götürürsən. Maçda sabahsı gün iştirak edirsən, həmin axşam abonement biletini foyədə saxlayırsan ki, onlar təzə abonement biletini götürsünlər. Sonra sabah kimisə məsələn Real Madrid məsələn Valensiya oyununa baxmaq istəsə və ya digər Santiago Bernabeu-da Real Madrid oyunlarına baxmaq istəsə, həmin abonement biletindən o da istifadə etmiş olur. Bax, bu biletlərin əldə edilmə olunma bicliyi birinci budur. Çünki biletlər belə El Clasico olaraq çox vacib maçlara öncədən satılır. Amma məsələn Çempionlar Liqasıdır və ya UEFA Avro Liqadır və ya digər belə dünya çempionatı, Avropa çempionatı onu özünüz də ala bilirsiniz. Və əgər varsa. Adətən belə biletlər elə oyunlara 1 il, 6 ay, 8 ay qalmış satılıb bitir. Bu isə Santiago Bernabeu stadionunun tam qarşısıdır. Hələ ki abonementləri, yəni bizə verilmiş abonement kartları 8-də buraxdıqlarına görə biz biraz gəzmək və stadion qarşısında nə baş verir onu göstərmək istəyirik. Belə bir voleybol oynayırlar başına. Bak, bak. İzləsin İlfan abi, bak. Yeri gəlmişkən burada daha çox Çinliyə, Yapona, Ərəbə və ya İspandan qeyri digər millətlərə daha çox rast gəlmək olur. Sanki El Clasico bileti İspanlar yox, daha çox başqa millətin nümayəndələri alıblar. Deməli, İspaniyaya gələndə, Madrid şəhərinə gələndə sizə bir dənə balaca ipucu. Madrid aeroportundan birbaşa şəhərin mərkəzinə deməli, metro gəlir. Airport T1, T2, T3 bu xətt üzrə hərəkət edir. Elə aeroportun içindən özünü də göstərəcəm. Aeroportdan çıxan kimi, gömrüyü keçən kimi işarələr var. Metro Subway, belə yazılır. Bax, onların istiqamətində hərəkət eləsəniz birbaşa metroya çıxacaqsınız. 3 günlük turist 18 eurodur. Mən aldığım bileti deyirəm sizə. Uşaq üçünsə 9 eurodur. Elə 3 günlük A zona bu şəhərin mərkəzinə əhatə eləyir. Əgər siz kənara çıxmayacaqsınızsa, kənara çıxacaqsınızsa B zona və ya C zonası, onu siz xəritədə baxıb görə bilərsiniz. Məsələn, sizə lazım olan stansiyalar. 238 stansiya var və 238 stansiya olduğuna görə xəritələrdə sizə xəritə lazım olacaq. Bu link şeyin altında, videonun altında xüsusi bir proqram var. O proqramın adını yazacağım. O sizə offline işləyən metro xəritəsidir. Siz orada olduğunuz stansiyanı və digər gedəcəyiniz stansiyanı qeyd edirsiniz. Daha sonra sizə calculate düyməsini basdıqda hansı stansiyalara getməli və harada çıxmalısınız bu barədə sizə proqram məlumat verəcək. Mən o proqramdan yararlanmışam. Deməli, əgər sizə şəhərin mərkəzi lazımdırsa, deməli aeroportdan minirsiniz qatara, 20-25 dəqiqəsində istədiyiniz stansiyaya doğru hərəkət eləyə biləcəksiniz. Heç bir problem yoxdur. Həmin o biletlər 3 gün ərzində bu şəhərin mərkəzi A zonasında keçərlidir və bütün şəhəri onunla hərəkət edəcəksiniz. Şəhərin deməli yeməklər də bahalıdır, gadgetlər də bahalıdır. Nə alırsınızsa alın, bahalıdır. Biləsiz, yəni düzdür, məsələn, burdan MacBook Pro əgər alırsınızsa, Azərbaycanda 1000 manat qabağa düşəcək. Azərbaycanda 1000 manat ucuz olacaq. Həmçinin iPhone-lar, həmçinin Samsung-lar və digərləri. Media Markt
deməli mağazalar şəbəkəsi var. Oradan da ucuz qiymətə xüsusi texnologiyalar falan almaq mümkündür. Daha sonra şəhərdə gəzə biləcəyiniz yerləri mən sizə deyim. Bu Kral Sarayı və onun deməli parkıdır. Şəhərdə çoxlu sayda parklar var. Warner Brothers attraksiyonu var. Şəhərdən 20 kilometr kənardadır. Bu Disneyland-in Warner Brothers versiyasıdır. Orada gedə bilərsiniz. Orada siz iki stansiya, iki xətt dəyişməli olacaqsınız metroda. Daha sonra avtobusa minəcəksiniz. Lakin avtobusun tarix vaxtını dəqiqləşdirin. Tam dəqiq bilin avtobusun vaxtını. Çünki avtobuslar ora çox tez-tez gedib gəlmirlər. Çox tez-tez gedib gəlmədiklərindən dolayı da siz yolda qala bilərsiniz, amma burada 2-3 taksi şirkətləri işləyir. Bunlardan biri Uber-dir. Uber-dən də rahat sürətdə şəhərdə hərəkət edə bilərsiniz. Lakin biz taksiyə biz minməmişik. Bütün istiqamətlərdə hərəkətlərimizi şəhərin mərkəzində yalnız və yalnız metroda eləmişik. Metro çox asanlıqla başa düşülür. Hər yerdə işarələr var. Düzdür, ispanlar ingilis dili ilə dostluq eləmirlər. Nə söz deyərsinizsə, sizə ispanca cavab verərlər. Az çox ingiliscə qırıldadırlarsa onu deyərlər. Babələ. Bu arada siz avtomobilinizi rahat surətdə gətirib stadionun ətrafında park edə bilirsiniz. Parkinqlər və parkomatlar nəzərdə tutulub. Xüsusi yerlər var ki, hətta parkomat olsa belə, orada dayanmağa və durmağa icazə verilmir. Təhlükəsizliklə baxımdan bağlı, amma bizdəki kimi deyil. Yəni bizim stadiona yaxınlaşanda sən 3-4 kardon keçirsən və s. belə şeylər yoxdur. Təhlükəsizlik xidmətləri var, polis var, itlə hərəkət edən polisləri var, azarkeşlərin arasında hərəkət edənlər var, xüsusi mühafizə, stadion mühafizə xidməti var öz yerində, amma onlar hamısı azarkeşin içərisinə qarşı və heç kimin belə deyək də rahatlığını, əyləncəsini, oyundan ləzzət çıxartmağını pozmur. Bilirsiniz ki, bizdə bəzən olur ki, insanlar ayağa qalxanda, azarkeşlər ayağa qalxanda, fanatlar ayağa qalxanda polis bəzən, mühafizə xidməti bəzən buna icazə vermir, deyir, oturun. Bunlarda belə bir şey yoxdur. Siz rahat surətdə emosiyalarınızı bildirirsiniz. Yetər ki, digərlərini narahat etməyəsiniz və ya stadiona daxil olmayasınız. Bax, belə bir şey var. Giriş hissə hissə olur və hal-hazırda sırf servis personalının stadiona daxil olması baş verir. Onun haqqında elan var. Bu Real Madrid muzeyinə daxil olmaqla bağlı tarixlərdir və siz hansı qapıdan və hansı ofisdən bilet ala bilərsiniz o göstəricisidir. Yəni birinci servislər gedir. Onlar barmaq izləri olur. Servisləri deyim sizə, bax bu qara sumkalı çantalı xanım var ha, bu Holland yazılarının arxasında dayanıb, sarışı xanım, bax onlar servis əməkdaşlar, onların xüsusi bəcikləri var, boyunlarına asırlar və daxil olurlar stadiona. Ondan sonra kimlər daxil olacaqlar, yenə burada elan kimi yazılacaq ki, siz daxil ola bilərsiniz. Bizdə deməli 4-cü mərtəbə amfiteatrdır və yerimiz yaxşı olmalıdır, biletimizə baxanda bunu görmək mümkündür. Yeməklər falan bahalı olduğuna görə mən sizə ümumiyyətlə tövsiyə edərdim ki, burada xüsusi marketlər var. Marketlərdən özünüzə yemək alasınız. Daha ucuz başa gəlsin deyə. Çünki Burger King var, təbii ki, fast food həvəskarısınızsa bu sizə keçərlidir. Domino's Pizza var. Servis çox aşağı səviyyədədir, amma istifadə edir. Müxtəlif restoranlar var. Bahalı, ucuz. Mən Türk restoranda yemək yemişəm bir dəfə. 2 nəfərə haradasa 25 euro xərci olub. Deməli, İskəndər kebab və izqara köftə. Yəni bu 25 euroya gəlib çıxıb Türk restoranında. Amma mağazadan alanda haradasa 11 euro, 9 euro, 13 euro. Bax belə bir civarında mənim xərcim çıxıb. Yeməyi alıram, gedirəm oteldə yeyirəm və daha mənim üçün sərfəli olur. Əsas məncə pulu yeməkdən daha çox xərcləmək lazımdır əyləncəyə. Təbii ki, klub həvəskarları varsa, Madriddə gecə klubları var, gedə bilərsiniz. Dediyim kimi, Warner Brothers attraksiyonu var, ora gedə bilərsiniz. Ferrari attraksiyonu var, ora gedə bilərsiniz. Bunlar gedə biləcəyiniz yerlərdir. Öncədən yerləri seçsəniz və hansı stansiyaya yaxın olsanız, elə deməli, videonun altında olan link var. Həmin o linkdə də həmin o proqram vasitəsilə gedəcəyiniz stansiyaları qeyd eləməklə çox asan surətdə hərəkət edirsiniz. Neçə günlük gəlmisinizsə həmin zonaları seçin, uyğun biletinizi də alın ki, daha hər dəfə bilet almayasınız. Əgər biletdə belə problem olarsa, maqnit lentində falan da bizdə 2 dəfə yaşanıb, daxırsan qəbul eləmir, amma sənin 3 gün, 2 gün vaxtın qalıb, personala yaxınlaşırsınız, elə düz o çıxışın yanındadır. O sizə öz kartı ilə yeni bir bilet çap edib verəcək və siz rahat surətdə hərəkət edəcəksiniz. Şəhər bax belə bu cür demək olar ki, eyni arxitekturadan ibarətdir və belə enli küçələrə də malikdir. Səkilər də enlidir piyadaların hərəkəti üçün. Şəhəri elə planlaşdırıblar ki, siz ayaqla da
çox rahat surətdə şəhərin müxtəlif yerlərinə gedə və yorulmayacaqsınız. Bundan əmin ola bilərsiniz. Hətta ayaqla da gəzə bilərsiniz. İndi bu dəqiqə Madriddə 25-26 dərəcə istilik var. Yayda yəqin ki, çox isti olacaq. Ümumiyyətlə İspaniyada mən sizə 3 deməli Sevilla, Valencia, Barcelona və Madrid şəhərlərində gəzməyi tövsiyə edə bilərəm. Valensiya, biz Madridə gəlmişik, amma Valensiyada olmuşuq. Ona görə rahatlıqla Valensiyanı sizə tövsiyə edə bilərəm. Kim gəlir rayona? Nə bilim. Real Madrid gəlir. Gəlsin. Oyunçular gələ bilərik. Yəqin ki, uzmağa gəlir. Uzmağa gəlir Barcelona mı? Yox, uzmağa gəlir. Santiago Bernabéu, burası bizim yerimizdir. 4-cü yarusdayıq. Hələ ki maç başlamayıb və təbii ki məşqlər də başlamayıb. Kifayət qədər mən sizə deyim, Camp Nou-na müqayisə edəndə mən Camp Nou-da olmuşam da. Bəli, müqayisə oluna bilən bir stadiondur. Televizorda gördüyün stadionla təbii ki reallıqda gördüyün stadion arasında fərq var və Allah hamını arzusuna yetirsin. Bir gün də bizə El Clasico-nu izləmək arzumuz var idi oğlumla. O da qismət oldu. Maraqlı bir oyun olacaq inşallah. Yəqin ki Barcelona qələbə çalar.
açığı mən bilmirəm bu qardaşlar kimlərdilər. Amma onlar Azərbaycan bayrağını tribunadan asıblar. Yəqin ki, ya burada oxuyan tələbələr ola bilər, həmvətənlərimizlə. Özə bəxtə bax ki, üzbəyüz oturmuşuq. Və stadion da yavaş-yavaş dolur. Geri gəlmişkən o Coca-Cola bayrağcığla olan şəxs müxtəlif qidalar, nə bilim, sular və s. satır. Bizdə kimi o vannada tum satmırlar. Stadionu sulayırlar, hələ komandalar məşqə gəlməyib. Ağızları dinc durmayanlar Barcelona məşqə çıxır deyə başladılar uğuldamağa. Amma biz özümüz azarkeş olaraq Barcelona azarkeşiyik. Ətrafımızda düzdür Barcelona azarkeşləri var, amma Real Madrid azarkeşləri daha çoxdur. Qol olanda sevinəcəyik. Bu isə Fələstinin bayrağıdır bu arada. Yavaş-yavaş stadion da dolur və artıq 2 nəfər, 3 nəfər məşqə çıxıb, yerdə qalan oyunçular da məşqə çıxacaqlar. Birazdan görəcəyiz. Madridin belə abonent biletləri var, Real Madridin. Daha sonra Madrid klubun adı, Real onun kral klubu olmasının göstəricisidir. Belə bir abonementdə axşam biz qaytaracaq bunu. Dediyim o, TriTicket.ru saytından bilet alanda məhz sizə bu abonementi verirlər, müvəqqəti olaraq otelinizə gətirirlər. Sonra isə siz geri qaytaracaqsınız. Ümumiyyətlə, mən belə müşahidə elədim ki, bir çoxlarında bu abonementlərdən var. Belə başa düşüm ki, onlar da elə bu cür stadiona giriş əldə ediblər. Siz də əgər alacaqsınızsa, çox güman ki, belə olacaq. Əgər lap belə bilet almaq istəyirsə, bu sizə gərək 6 aydan öncə, 5 aydan öncə hələ yerlər satılmamış bilet alasınız. Bu isə Real Madridin fanatlarıdır, hansı ki, əsas azarkeşləri qızışdıran, mahnı oxuyan azarkeş qrupudur. Təbii ki, hər kəs ona gəlib düşmür. Burada yeri gəlmişkən Real Madrid futbol klubunun veteranlarının da xüsusi tribunası sektoru var. Onlar orada əyləşirlər. Futbolu da oradan izləyirlər. Gördüyümüz o yaşıl şüşə zonalar VIP zonalardır və təbii ki, qarşıda baba barmağımdan göstərdiyim yerlər. Deyəsən, Real Madrid məşqə çıxır. Onlar isə Skyboxdur. Bunlar baba bu göstərdiyim yerlər Skyboxdur. Hələ ki, bu 4, yəqin ki, ikinci heyətdən olan futbolçular da məşqə çıxıblar. 4 nəfər onlardır. 3 nəfər də onlardır. Real Madridin futbolçuları da artıq tam heyət olmasa da heyətin bir qismi məşqə çıxdı. Və böyüdək. Azarkeşlərin sağlamağı özlərinə borc bilirlər. Bu isə bizim sevimlilərimiz Barcelona artıq məşqə çıxıb. Yenə də fitə basdılar. Əsas məsələ Barcelona qol vurandan sonra başlayacaq bu qardaşlar üçün. İnşallah utandırmazlar bizi. Sözün açığı, mən burada çoxlu xanımlar gördüm, Real Madrid azarkeşləri. Və məndə belə təəssürat yarandı ki, Bakıda da, Azərbaycanda da o xanımlardan var. Real Madridə yalnız orada azarkeşlik eləyirlər, orada oynayan yaraşıqlı və brutal cavan oğlanlara görə. Əgər biz onlardan soruşsaq ki, Real Madriddə oynayan o futbolçu, məsələn, Hierro, Raul, Ronaldo'nun özü, Figo'nun özü, Zidane'nın özü bir tarixçəsindən danış, Real'ın filan oyunun tarixçəsini mənə danış, nə bilim, filan oyunu tarixçəsini, onlar sizə heç nə danışa bilməyəcəklər. Onlar sadəcə imic xatirinə azarkeşlik edirlər. Bir çoxları elədir, hamısı haqqında deyə bilmərəm, bəlkə bir-iki dənə barmaqla sayılacaq fanat cavan qıza rast gələ bilərik ki, o Real Madrid'in tam tarixini bilir. Zəhrimar! Hər yerdə eşşəklər var. Deməli belə, və bu baxımdan, məsələn, əsl futbol azarkeşləri, məsələn, real azarkeşləri var, onlar o tarixçəni də gözəl bilirlər. 93-dən eyniblər, 95-dən eyniblər, Hierro necə getdi, Casillas necə gəldi, qapçı var idi Real Madridin, məsələn, Andres Köpke.
belə bir Alman qapıcı idi, Alman məşqçiləri kim olub və s. Bunun tarixçəsini bilmək, John Toshak'ın vaxtı, Bolic, demək, Elvir Bolic Türkiyədən transfer oldu Real Madrid'də. Bunu bilən Real fanat xanım mən demək olar ki, tanımıram. Qarşıma çıxmayıb, kişilər ola bilər, kişilər ola bilər, amma bugün inşallah Barcelona'nın günüdür. Thank you.
adamlar var. Xiyar kimi bitəcək yolun ortasında. Bu Fələstinli qız. Az otur aşağıda, futbola baxırıq. İndi isə tarixi bir maç başlayıb. Bir oyun az keçirdi və bir Real Madrid. Əgər Barcelona qələbə qazanarsa isə bərabərləşər və maç başladı. Burada dostlar, stadionun ap havası belədir. Komandalarından biridir. Və beləliklə dediyimiz kimi qlamurların komandası Real Madrid Barcelona'ya məğlub oldu 2-3 hesabı ilə. Və mən Barcelona komandasını təbrik edirəm. Qlamur qızların daha çox azarkeşlik elədiyi, şəkil çəkdirmək üçün bura gəldiyi stadiondan reportajımız və vlogumuz gedir. İnşallah növbəti videolarımızda görüşərik. Qismət olsun.